birbaşa bu FETÖ'cüləri əzizləməklə, onlara pul köçürülməsilə məşğul olur. Məsələn, burada ABŞ'da biz hatırlayırıq ki, Xocalı kampaniyasının arxasında bir FETÖ'cü çıxmışdı və FETÖ'cünün də pulunu verən yenə də SOKAR'ın rəhbərliyi idi. Yəni, bunlar hamısı məhkəmələrdə sübut olundu, o adam həbsdə yatdı və s. və laxır. Amma o adamlar işdən çıxarılmayıb, onlar həbsə atılmayıb. Yəni, əgər həqiqətən də İlham Əliyev FETÖ ilə qarşı mübarizə aparırsa, qardaş Türkiyə rəhbərliyinə kömək etmək istəyirsə, yəqin ki, bu təmizləmə işləməni burada aparmalıdır. Yəni, belə bir təsirat yaranır ki, Əliyev hakimiyyəti üzərində güclü bir təzyiq vardır ki, sən doğrudan da bu FETÖ-çüləri dəstəyini dayandır və o baş aldatmaq üçün belə bir torba tikir ki, sən demə o doğrudan da mübarizə aparır və sən demə Azərbaycanda FETÖ-çü Qubadi Badoğlu idi və ətrafı idi.